Pelsene zarfı git. Bırak, bırak. Murat. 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 Bırak. Hər kəsə salam dostlar. YouTube'un ən mənasız kanalına xoş gəldiniz. Bu günləri istəyirik ki, yəni Telman gildə bir video çəkək. Yəni videonun teması odur ki, yox desəm, yəni udursan ölürsən də, yəni məsələn inkar eləməməlisən də. Telman da zəng edir, Telman telefonu açmır. Yəqin ki, birazdan zəng eləyər, indi gedərik də ora. İndi görək indi başımıza nə iş gəlir. Maraqlı bir video çıxartmaq istəyirdi. İndi görək başımıza nə gəlir. Burada sizin reklamınız ola bilərdi. Yəni ki, çalışın bu reklam. 86 abunə var, nə? Olacaq da, nə olsun 86 doz? Abunə indi birazdan 86.000 olacaq. Sən bezdir, belə videolar çəkmə. Allah gedək Telmanca'da da, hayır. Aha, güzel gələdi gün. Hə, qaqa. Yarım saat sən zəngir, haradasın dedi gəli video çəkməyə. Məzələsən. Nə olur? Nə səsdir, gəlirlər. Deyir səs gəlir. Həydə, hə. Gəlir, olsa çıxırdı. Post deyib, bir dənə location atda biz oranı tanımırıq. Heç nədə qalar, bir dənə location at biz çıxırıq. Qorxma, gəlirik də. Şeylər orada, tripodca da orada. Davay, davay, ah çıxdıq, yaxşı, davay, davay. Dur, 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 getdik. Nə deyir, nə deyir, nə məsələ? Gəlir, gəlir, gəlir. Saat 12-dir, iş olmaz, çıxar, gəlir. Dəqiqəmə geyinim. Deməli, çəksəm də. Deməli, gedir uşaqlar Telmancilə, Telman location attı. Bilmirəm, yanından da oradan deyir ki, evdən, həyətdən səslər gəlir. Basırdan, hə? Yanından da basır, bağlı. Biz hazırıq, biz çıxırıq, siz izləmədə qalın, biz keçirik promo Telmancilə. Yaxşı. Bağlıca. Kəlin başlamsan, hə? Uşaqlar, yəni, əslində, bu videonu çəkmədən yağdan saat 3-ün yarısında. Bura zəng çatırım Telmana. Götürmür, telefon yoxu, zəng çatmır telefon. Bir dənə bu, mən zəng edim, bəlkə siz məndə set şey edir. Yəni ki, belə... Ayda, ala yox, bayaqlarımdan nədən qorxuram, ala, dedi ki, həyətdən səs gəlir. Saat 3-ün yarısıdır. Biz yəni, əslində, bizi niyə çağırdı? Dedi ki, evdə gəl şeydir, belə yəni qorxuram da. Bizə deyir ki, gedmişkən qoy gedə video da çəkədim, maraqlı bir video çıxardım. Bu da prosta ki, bizə... Burada location. Location bizə oranı görsətdi. Biraz qabağa gəldi. Burad, yoxur location bura deyil, bura... Ola, bu nədir? Bura... Qaqa, burada vagon var, Nə var? Vagon. Qaqa, bu... Qaqa, gözə gör, nədir bu? Dayan. Sən öl qorxuram üzümə. Biraz irəliyə, yəni hal-hazırda bilmirik də hara gedir, amma yəqin ki, bir yerə çıxar. Burad, buralıq aralıqda, setik aralıq satdı. Ola, nədir? Ola, mən gizlənirsən. Ola, qor! Nədir o? Ola, nəsə tərpəndə ola, bilmirəm. Burad, yox, ola, nədir bu? Aralıqda bura. Dənin səsini bax. Ona deyil. Bax, bax, Telman, sənin... Yox, Allah, Telman bir dərə zəng gələ, Murad. Sadıq ilə görsət. Sadıq ilə görsət, Sadıq. Sadıq səsə? Saat birin yarısından gəzirik biz. Birin yarısından, Rovun, buradayıq. Prost, yəni, bizi təqdir ki, evdə təkər... Allah, bəlkə Telman gələ, bu, buradır. Işıq sad yanmır, yox, Allah, olmaz o. Qaqa, bu evlər şahit başlıqlar satdır orada. Qaqa, biraz təhlükəli. Yox, yox. Yavaş. Yəni, sənə nə deyil, Telman? Qaqa, Allah. Qaqa, bura oradır. Sən necə, qaqa, 2000 yarısı. Sən zancaya keçib dəqiq, Murad. 2000 yarısı sonra xatbaq olmaz. Yoxanadır, burada bir dənə Allahın bəndəsi. Allah, yox, bir nəfər insanla yoxdur ki, biz qayda deyək ki, bu falan yer lazımdır bizdə. İnzi marketdədir, nə marketdədir ora? İnzi marketdədir, qaqa, işıqdır orada yəni. Qaqa, çox uzaqdır ora. Buralar nədir?
vaxtı belə. Hal-hazırda belə deyirlər. Biz gedib bir telma yanına ki, yəni ki, dedi video çəkmə. Hə, bütün yəni aksesuarlar. Gəl tərəfə. Uzaqlaşma Murad. Hə, uzaqlaş. Uzaqlaşma. Təlifim gəlir 100%. Bəsdir də ala. Və çatırdıq da, güyə çatacağıq. Qalmışıq saat 3-ün yarısı yollarda. Yəni belə bir şey deyim də. Belə. Allah yuxarı mağaz. Qaqa mağaz olsa işığı yanar. Deç onu zətsin. Buradan getdi. Sən o maşın o. O da getdi. Getdi yala. Ay qaqa biz hara gəlmişsin? Telma. Sənin qaqa Allah haqqı gəlməsin. Murad hara getdi Murad. Ay Murad. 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 Işığı yandı, işığı fenerini yandı tez ol. Haraya gittin Murad, telefon ver. Gedası yer de yoktur. Hacı dala kaydak. Yani, Murad da buradaydı, sen ayaklarınıza da gidin. Bu tarafa çay, bu tarafa. Ay, buradaydı, sen buradaydı. Murad. Murad. Murad, bu məzələnir ya, oradadırsa. Gel bura, gel bura, gel bura. Yavaş, yavaş. Bu, bu 100% məzələnir ya, 100% əminə mayəni ki. Uşaq məzələnir. O nədir? Yox. Qal, qal, mən qorxuram ki. Bilinmir talihə gedir. Hər cəhənnəm olur. Ha necə çatmır buna? Aç da. Allah haqqı biz burada qalsın. Başdaş. Estağfurullah. Başdaş nədir? Amma sənin Muraddır. Qaqa bura haradır? Şey o tərəfə gedəcək bura bura. Yavaş yavaş. Allah haqqı. Yerdə. Yavaş. Yine zəng çatmır. Geldim. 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 Səs eşitdin? Nə səsi? Eşitdim sən səs. Nə səsi? Mənə gəlir o səs. Allah Murad çağırır. Uşaq ağlayar da sağ. Hala aşağı. Murad. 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 Ay Murad. Bak kaka uşaq ağlayır orada sen. Murad. Ay Murad. Kaka bu ne ses değil? Valla Murad da o. Kufki yanında. Murad. Murad. Ay Murad. Abi nedir orada? Murad. Yavaş. Qa burda necə keçir? Murad. Murad. Hə sən zarafat edin. Murad. Murad. Ay. Zarafat eləmək ki də videonu toxun saxla. Bəsdir. Ay. Ay mənə bax. Mənə bax deyən sənə. Eləmə, eləmə. Mənə bax. Murad. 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 Murat! Murat! Murat gözde! Murat gözde! Baka! Korkuram ben. Korkuram ben. Yolu çekiyor. Ola Murat orada. Ay neysin sen? Ay Murat. Ay kaka. Murat. Kaçtı Murat. Ay neyinirsin? Ay. Bırak bırak. Ay. Ay kaka bizi. Kardeşim. Sağ ol. Ay sağ ol sana. Ay bizi. Kaka bizi. Murat. Murat. Ay. Murat. Ay.
biz ya. Ha Murat bizi ne oldu? Murat. Aç özde. Murat bizi. Bırak. Murat bizi. Murat bana bak. Murat bana bak. Bırak biraz uzak. Murat. Biraz uzak. Murat. Kardeşim. Kaka yani. Bana bak. Ha, korkma. Bana bak. Yakış saç kardeş pısın mı? Pısın mı? Murat kardeşim bana bak. İnanma. Pısın mı? Kardeşim yakış. Merhaba. Çeşti. Çok ağlamak sesi. Murat merhaba. Kırgın merhaba. Uzaklayın biraz nefes alsın. Biraz uzaklayın nefes alsın. Maskımı çıkardım hadi özverce, maskımı çıkardı kardeşim özverce. Kuzey hava. Ne ters değil. Oğlum bura aradı. Yaksın ha. Yaksın. Ne olmuştu?